Salam değerli izleyiciler, aziz kanalımızın abunatçıları. Bugün size 3 otağlı təmirli ve təmirden sonra yaşanmamış bir mənzili təqdim edəcəyik. Biz təqdimatımızı mənzilin sahibi Mircəmal Bey ile başlayacağız. Mircəmal Bey gelip öz mənzilini təqdim etməyə ve sözü ona bırakırıq. O size mənzil hakkında ümumi məlumatları qeyd edəcək. Buyurun Mircəmal Bey. Salam değerli izleyiciler, hər vaxtınız xeyir olsun. Başlayalım mənzilimizin ətraflı təqdimatına. Gördüyünüz isə mənzilimizin giriş fon hissəsidir. Mənzilimizə daxil olarkən sağ tərəfdə, qarşımızda və burada sağ tərəfdə şkaf yığmağa geniş yerimiz mövcuddur. Mənzilimizin döşəməsi, metlaq olan yerlərin hər biri, yəni koridor hissəmiz, mətbəx hissəmiz və sanitar boşalarımız hamısının yeri istifoldur. Başlayalım mənzilimizin qonaq otağından ətraflı təqdimata. Gördüğünüz mənzilimizin qonaq otağıdır. Kvadrat ölçüyə malik qonaq otağımız var. Mənzilimizin çılçaqları asılmışdır, pərdəsi asılmışdır. Döşəməmiz halıq parketdir, birinci növ halıq parket. Döşəməmizin lakı BT kremasının lakından istifadə olunub. Bilim üstadımız plastmas bilim üstü deyil, yenidir bilim üstündən istifadə olunaraq təmir yekunlaşdırılır. Giriş qapılarımız Ukrayna qapılarıdır. Ruska kilitlərimiz özel tipli Ruska kilitlərdir. Bir ədədi 45 manata alınmışdır. Gördüyünüz mənzilimizin qonaq otağı, kombi sistemimiz çəkilir, hazır vəziyyətdədir. İndi isə keçək digər otaqlarımızla tanış olaq. Burada mənzilimizin mətbəx hissəsi yerləşir. Mətbəximiz yığılır, akrildən istifadə olunur, hamısı vakumla istifadə olunaraq düzəlmiş mətbəx mehlimizdir. Mətbəximizdən mənzilimizin eyvanına çıxış var. İbrahim Bey, meyvanızı təqdim edin. Kombi sistemimiz eyvamızda yığılmışdır. İstifolumuz da burada yığılıb, hazır vəziyyətdədir. Qaz sayğacımız quraşdırılıb, qaz xəttimiz çəkilib, birləşdirilib, yaşayışa tam hazır vəziyyətdədir. İndi isə keçək digər otaqlarımızdan ətraflı baxın. Dəyərli izləyicilər, burada isə mənzilimizin uşaq otağı yerləşir. Uşaq otağımız da kifayət qədər böyük ölçüyə malikdir. Dizayn tərəfindən bütün mebellər ölçülüb, tam yerləşir. Eyvanımıza, uşaq otağımızdan da çıxışımız var. Burada da həmçinin çılçıraqlarımız və pərdələrimiz asılmış vəziyyətdədir. İndi isə böyük yataq otağımızdan tanış olaq. Burada mənzilimizin böyük yataq otağı yerləşir. Böyük yataq otağımızdan da bayaq qeyd etdiyim eyvana çıxışımız var. Hazır vəziyyətdədir. Çılçıraqlarımız, buralarımız, pərdələrimiz asılıb, yaşayışa tam hazır vəziyyətdədir. Binamızın həyəti geniş həyətə malikdir. 2 mərtəbə yeraltı dayanacağımız var. Uşaqlar oynamaq üçün bisetkalar var. Uşaq bağçamız mövcuddur. Mənzilimiz yerləşir Yeni Yasamalın girişində, Bravo Marketlə üzbəyüz binada yerləşir. Buyurun, indi isə sanitar qapılarımızdan ətraflı tanış olun. Mənzillərimizin sanitar qovşaqları ayrı-ayrıqda yerləşir. Burada bir sanitar qovşağımız, döşəməmiz qranit mərmər istifoldur, bütün aksesuarlarla təmin olunmuşdur. Ətraflı şəkildə təqdim edir İbrahim əlim. Burada isə digər sanitar qovşağımız yerləşir. Burada da həmçinin moydadırımız da qurulub, ünitazımız qurulub, yaşayışa tam hazır vəziyyətdədir. Dəyərli izləyicilər, mənzil haqqında bu məlumatı bir daha qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda Bravo Marketin qarşısında. 108 kvadratmetr ölçüyə malikdir. 3 otaqdan ibarətdir. 19 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Qaz su işin təminatı daimidir. Sərdimiz çıxarış kupçadır.
Dövlət ipotekasını istəmiş şəxslər mənzil ağır ipotekasını salır, ala bilərlər. Çıxarış əldədir, hazır vəziyyətdədir. Mənzildə qeydiyyatda heç kim yoxdur. Asanlıqla evi akomut eləmək mümkündür. Çox sağ olun Mirza Mal Bey, təqdimatınız və sözləriniz üçün. Təbii ki, bu bizim üçün ilk mənzil sahibi ilə etdiyimiz təqdimatdır. Adətən biz özümüz bir vasitəçi olaraq mənzillərin təqdimatını həyata keçirdirdik. Mənzil haqqında Mirza Mal Bey yetəri qədər mənzil haqqında məlumatları qeyd elədi. Çünki mənzil təmir edən şəxs və mənzilin sahibi odur. Bizdən daha çox məlumata sahibdir. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsinin tam girişində, yeni tikilmiş Bravo hipermarketin tam qarşısında 18 mərtəbəli, 19 mərtəbə mansardla birlikdə binanın 11-ci mərtəbəsində qanuni 3 otaq, 108 kvadrat ümumi sahəyə malik bir mənzildir. Bütün otaqlarımız giriş ayrılıqdadır, qonaq otağı, yataq otağı, mətbəx, kiçik yataq otağı, sanitar qovşaqları. Hamısı ayrı ayrılıqdadır. Təmir zamanı kifayət qədər keyfiyyətli materiallardan istifadə olunmuşdur ki, Mirza Mal müəllim az öncə sizlərə qeyd elədi. Mənzilimizin qiyməti birbaşa sahibinin nömrəsini yerləşdirəcək. Birbaşa Mirza Mal müəllimlə sizi əlaqə saxlayıb mənzilin qiymətini və ətraflı məlumatı qeyd edə bilərsiniz. Arada heç bir vasitəçi olmadan sizin mənzilə birbaşa tam mülkiyyətçi ilə əlaqə saxlayıb əldə edə bilərsiniz. Buyurun, sağ olun növbəti çəkilişdə və mənzillərdə görüşənədək kanalımıza abunə olub bizi dəstəkləməyinizi də unutmayın. Sağ olun.